Bu filmdə Naim Süleymanoğlu səninlə eyni yaşdadır. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Naim Süleymanoğluyam. Cib Heraklı ləqəbi ilə xatırlanıram. 46 dünya rekorduna imza attım. Türk və dünya idman tarixinə adımı qızıl hərflərlə yazdırdım. Bütün dövrlərin ən yaxşı ağırlıq qaldıranı seçildim. Məni yaxından tanımaq istəyirsinizmi? 23 yanvar 1967-ci ildə Bolqarıstan Kırcı ailədə anadan oldum. Atam Süleyman bəy, anam Xədicə xanımdır. Uşaqlığım Bolqarıstanın Məstanlı şəhərində keçdi. Uşaqlığımda dəcəl biri idim. İdmanla məşğul olmağı çox sevirdim. Evimizin yaxınlığında bir idman zalı var idi. Mən hələ 8 yaşında ikən atletika, güləş və üzgüçülüklə məşğul olurdum. Bir gün zalda ağırlıq qaldıran Hilmi Hoca ilə tanış oldum. Bədənimin ağırlıq qaldırmaya çox münasib olduğunu dedi. 9 yaşımda boyuma və bədən quruluşuma baxmayaraq ağırlıq qaldırmağa başladım. Çempion olmaq istəyirdim. Yaşıdlarımın əyləndiyi, misket və ya top oynadığı saatlarda mən məşqlərdə idim. Ard-arda 2 dəfə Bolqarıstan çempionu olduğumda məni kiçik olmağıma baxmayaraq milli yığmaya qəbul etdilər. Hələ yaşım kiçik idi, lakin hədəfim böyük idi. Dünya çempionu olmaq, adımı tarixə yazdırmaq istəyirdim. Qarşıma çıxan maneələr məni yolumdan döndürmədi. Ağırlıq qaldırmadan bərk-bərk yapışdım. 15 yaşımda Braziliyada təşkil olunan Dünya Gənclər Ağırlıq Qaldırma Çempionatında iştirak etdim. 52 kilogramda 2 qızıl medal alaraq dünya çempionu oldum. Yüngül çəki dərəcəsində dünya rekordunu təzələdim. Beləliklə rekord qıran ən gənc ağırlıq qaldıran adını aldım. 16 yaşımda rekord qıraraq yenidən dünya çempionu oldum. 17 yaşımda təkanla qaldırmada bədən ağırlığının 3 qatını qaldıran ikinci ağırlıq qaldıran olaraq tarixə adını yazdım. İdmanda hər şey çox yaxşı davam edərkən, bəzi şeylərin yolunda getmədiyini hiss etdim. Erkən yaşda gələn bu şöhrətə dözə bilmədiyimi hiss etdim. Bir idmançı idmanda yaxşı olduğu qədər şəxsi həyatında nümunəvi bir insan olmalı idi. Hilmi hocam və ailəmin yol göstərməsi ilə bu səhvdən geri döndüm. Uğurlarımın yanında məni çox sevən, alqışlayan, davranışlarımdan nümunə götürən insanların, xüsusilə idmançıların da hörmətini qazanmalı idim. Nəticə olaraq müvəffəqiyyətlər də daimi deyildi. Vacib olan insani və əxlaqi dəyərlər idi. Hər gün demək olar ki, 16 saat məşq edirdim. Bəzi günlər səhər 8-də başlayan məşqlərim gecəyə qədər davam edirdi. Yorğunluqdan məşqçilərin köməyi ilə otelə qayıda bilirdim. Uğura gedən yolun asan olmadığını bilirdim. Mənə Cib Heraklı deyirdilər, amma mən xoşbəxt deyildim. Bolqarıstanda soyadı qanunu çıxmış, türklər soyadını dəyişdirmək məcburiyyətində qalmışdılar. Artıq əsl adım ilə ağırlıq qaldırma müsabiqələrində iştirak edə bilməyəcəkdim. Yeni adım Naum Şalamanov olmuşdu. Amma mən Naim Süleymanoğlu olaraq olimpiya çempionu olmaq istəyirdim. 1984, 1985 və 1986-cı illər ərzində ard-arda ilin ağırlıq qaldırmaçısı seçildim. Avstraliyanın Melbourne şəhərində təşkil olunan dünya çempionatından sonra türk rəsmlərinə, artıq Türkiyə Cümhuriyyəti adına Naim Süleymanoğlu adı ilə idmanla məşğul olmaq istədiyimi bildirdim. Türkiyə Cümhuriyyəti mənə sahib çıxdı. İstəyim qəbul olundu və səlahiyyətli şəxslər məni Türkiyəyə apardı. Ankarada Türkiyə Böyük Millət Məclisində qarşılandım. O dövrlər başnazir Turqut Özal idi. Ölkəmə qayıtdığımda mənimlə şəxsi olaraq maraqlandı, jurnalistlərə və xalqa məni təqdim etdi. 1988 Avropa Ağırlıq Qaldırma Çempionatında 60 kilogram çəki dərəcəsində Türkiyəni təmsil etdim. Tək cəhdlə qaldırmada 150 kilogram qaldıraraq dünya rekordunu qırıb 3 qızıl medal qazandım. Dövrün Amerika prezidenti dünyanın ən yaxşı ağırlıq qaldırmaçısı adı ilə məni Ağ Sarayda qonaq olaraq qəbul etdi. Artıq olimpiada vaxtı gəlmişdi. Seul olimpiadasında toplam 9 dünya, 6 olimpiya rekordu qıraraq Türkiyəyə güləşdən başqa ilk qızıl medalı qazandıran idmançı oldum. Barcelona olimpiadasında da rəqiblərimə qarşı böyük fərqlə üstünlük qazandım. Ölkəmə yenə qızıl medallar qazandırmışdım. Atlanta olimpiadasında 64 kilogram çəki dərəcəsində 4 dünya rekordu qıraraq 3-cü dəfə olimpiadalarda qızıl medal qazandım. Qazandığım dərəcələr ölkəmdə ağırlıq qaldırmanın tanınmağına və daha çox sevilməyinə səbəb oldu. 1992-ci ildə dünyanın ən yaxşı idmançısı seçildim. 1993 dünya çempionatında dünya rekordunu qıraraq 3 qızıl medal qazandım. 1994 Avropa çempionatında yenə 3 rekord qırmışdım. 1994 dünya çempionatı İstanbulda keçiriləcəkdi. İlk dəfə öz ölkəmdə beynəlxalq bir müsabiqədə iştirak edəcəkdim. Zədəm olmasına baxmayaraq 3 qızıl medalı 3 dünya rekordu ilə qazandım.
Bu çempionatda Türkiye ağırlık kaldırma milli yığması dünya üzrə ikinci oldu. O il ən güclü idmançı adını kazandım. İdman kariyeram ərzində 3 olimpiya, 7 dünya və 6 Avropa çempionluğu kazandım. 46 dəfə dünya rekordu qıraraq aktiv idman həyatımı sonlandırdım. Dünya Ağırlıq Qaldırma Federasiyasının sədr müavini seçildim. Artıq gənc ağırlıq qaldırmacılara yol göstərməli idim. Türk ağırlıq qaldırma idmanı üçün əlimdən gələni etdim. Dünyaca məşhur Time jurnalında üz qapağı olan tək Türk idmançısıyam. Əziz dostlarım, idmanla məşğul olun, rejimlə yatın, rejimlə qidalanın. Əsla vazgeçməyin. Nələr qazandığınızı görəcəksiniz.